Mayın 1-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əhməd Quliyevin sədirliyi ilə Facebook fəalı Əbdül Əbilovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Proses zamanı hal şahidinin ifadələrindən və vəkillərin suallarından aydın olub ki, bu şəxs Əbilovun saxlanılması və kiraya qaldığı evdə axtarış zamanı ümumiyyətlə iştirak etməyib. Prosesdə Əbilov ifadə verərək deyib ki, saxlanıldıqdan dərhal sonra onu Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə Baş İdarəsinə aparıblar. Burada Facebook'da yarattığı yaltaqlara dur deyək səhifəsi haqqında suallar veriblər. Həmçinin müxalifət liderləri Cəmil Həsənli və Əli Kərimli ilə əlaqəsi olub-olmadığını soruşublar. Daha sonra prosesdə Əbilovun anası və qaynı çıxış edib. Qaynı bildirib ki, Əbdüllə birlikdə saxlanılıb. Onlara qandal taxaraq mütəşəkkil cinayətkarlığa qarşı mübarizə baş idarəsinə aparıblar. O həmçinin bildirib ki, hal şahidlərindən biri mütəşəkkil cinayətkarlığa qarşı mübarizə baş idarəsində idi və ona çay süfrəsi asılmışdı. Onun sözlərinə görə hər iki hal şahidi təsadüfi insan deyil. Mütəşəkkil cinayətkarlığa qarşı mübarizə baş idarəsi ilə əməkdaşlıq edən şəxslərdir. Qeyd edək ki, proses mayın 8-də saat 14:00-da davam etdiriləcək. Xatırladaq ki, Facebook fəalı Əbdül Əbilov noyabrın 25-də Cinayət Məcəlləsinin 234.4.3-cü qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və ya prekursorları hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma maddəsi ilə ittiham edilir. Nərmanov rayon məhkəməsi onun barəsində həbs qətimkan tədbiri seçib. Əbilov Facebookda yaltaqlara dur deyə səhifəsi yaradıb və o saxlanıldıqdan sonra səhifə bağlanıb. Onu Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi saxlayıb.